Şəkidə hüquq mühafizə orqanları təhsil müəssisələrində maarifləndirici tədbirləri davam etdirir. Növbəti belə görüş Şəki şəhər 10 nömrəli tam orta məktəbdə baş tutub. Narkomaniyaya yox deyək, erkən nikah və onun fəsadları, dini radikalizm və yol hərəkəti qaydaları mövzusunda keçirilən tədbirdə rayonun hüquq mühafizə orqanlarının rəhbərləri, məktəbin müəllim və şagirdləri iştirak ediblər. Çıxış edənlər narkotik maddələrin insana vurduğu mənəvi və maddi zərərlərdən söhbət açıb, yeniyetmələri diqqətli olmağa çağırıblar. Qeyd olunub ki, narkotik maddələrin qanunsuz dövriyyəsi ilə məşğul olan şəxslər ilk öncə məhz yeniyetmələri, gəncləri hədəf alır. Erkən nikahın fəsadları və dini radikalizmin doğurduğu problemlər də görüşün əsas mövzularından olub. Qeyd olunub ki, 18 yaşına çatmamış yeniyetmələrin, əsasən də qızların qanunsuz şəkildə ailə həyatı qurmağa təhrik edilməsi və digər bu kimi hallar cinayət məsuliyyəti daşıyır. Dini radikalizm mövzusu ətrafında çıxış edənlərsə, ölkəmizdə yaşayan hər bir vətəndaşın inancına hörmətlə yanaşıldığını, ancaq bu azadlıqdan sui-istifadə etmək istəyən, din pərdəsi altında müxtəlif çirkin əməllərlə məşğul olmağa, cəhaləti və xurafatı təbliğ etməyə cəhd edənlərin olduğunu vurğulayıblar. Bu cür qruplaşmalara qarşı mübarizə tədbirləri mütəmadi şəkildə davam etdirilir. Şagirdlərə həmçinin yol hərəkəti qaydalarından da bəhs olunub. Təhsil müəssisəsinin avtomobillərin sıx hərəkət etdiyi yola yaxınlığı nəzərə alınaraq, bütün şagirdlərin zəruri yol hərəkəti qaydalarını bilmələrinin vacibliyi vurğulanıb. Şagirdlər də onları maraqlandıran sualları hüquq mühafizə orqanlarının rəhbərlərinə ünvanlayıblar.